şəkildə Dövlət İmtahan Mərkəzi tərəfindən istifadə olunmuş qəbul imtahanı sualı. Buxarlanma qabiliyyətinin daha aşağı olduğu ərazilər. Buxarlanma qabiliyyəti havanın temperaturuna bağlıdır. Harda ki temperatur yüksəkdir, orada buxarlanma qabiliyyəti çox. Harda azdırsa, orada isə az olur. Burada buxarlanma qabiliyyətinin aşağı olduğu ərazini gəzir. O da ki, təbii ki, ən soyuq yerlər olacaq L məntəqəsi ilə S məntəqəsi. L, S, A variantı.